Hər vaxtınız xeyir olsun, əziz dostlar. Salamlayıram sizi. Azərbaycan TV yenidən efirdədir. Əziz dostlar, bildiyiniz kimi, bu yaxınlarda Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev həm Sumqayıt şəhərinin 70 illik, həm də Bakı Dövlət Universitetinin 100 illik yubiley mərasimlərində çıxışı zamanı Azərbaycan Respublikasının müstəqillik ərəfəsində və müstəqillik illərinin ilk vaxtlarında baş verən proseslərə bir daha işıq tutdu. Cənab Prezident həmin dövrlə bağlı, həmin illərdə Azərbaycanda hakimiyyətdə olmuş şəxslərlə əlaqədar tarixi faktları bir daha ictimaiyyətimizin diqqətinə çatdırdı. Hətta Cənab Prezident bir məqamı xüsusilə qeyd etdi ki, bu faktları Azərbaycan gəncləri daha dəqiq bilməlidirlər. Çünki bugün müəyyən qüvvələr var ki, Azərbaycan gəncliyini öz dövlətinə və xalqına qarşı çıxmaq üçün ideoloji olaraq silahlandırır və bunu tarixi saxlaşdırmaqla həyata keçirir. Yəni, bugün Azərbaycanda Azərbaycan Xalq Cəbhəsi partiyası kimi, Milli Şura kimi ölkəmizdən kənarda Cəmil Həsənli, Sevinc Osman qızı, Qənimət Zahid, onların işlətdikləri Osman qızı, Azərbaycan Saat, YouTube televiziyaları kimi resurslar var ki, Azərbaycan tarixini saxtalaşdırır və müxtəlif yalanlarla gənclərimizin beynini zəhərləyirlər. Və əlbəttə ki, bütün bunların da məqsədi ondan ibarətdir ki, hətta bugün müstəqilliyimizlə həmyaşıd olan gənclərimizi belə həmin illərdə baş verən proseslərin və hadisələrin mahiyyətindən bixəbər tutmaqla onların beyinlərini zəhərləmək və Azərbaycan dövlətinə, xalqına qarşı qoymaqdır. Məhz Cənab Prezidentin qarşıya qoyduğu bu vəzifədən çıxış edərək, çalışacağım ki, silsilə olaraq Əli Kərimli kimi, Cəmil Həsənli kimi onların etdiyi çıxışları ifşa edim, onların yalanlarını faktlarla sübuta yetirim. Ona görə də başlayaq. Əziz dostlar, canlı yayımlarda Əli Kərimlinin danışdığı yalanlardan və saxta məlumatlardan biri də onun karyerist və vəzifə pərəst olmaması ilə əlaqədardır. Güya o, siyasətdə olduğu müddət ərzində heç vaxt vəzifə istəməmiş, vəzifə kreslo arxasınca qaçmamışdır. İndi sizə təqdim edəcəyim faktlardan da görəcəksiniz ki, Əli Kərimli bu məsələdə də yalan danışır və onun iddiaları gülüncdür. Əvvəlki videolardan da bildiyiniz kimi, Əli Kərimli 1986-cı ildə universitetə daxil olur və Rus KGB-sinin dəstəyi ilə bir agent olaraq sürətli bir formada Komunist Partiyasının vəzifə pillələrini aşmağa başlayır. Komunist Partiyasının sadə üzvü olur tez bir zamanda, bunun özü də sirlidir təbii ki. Qısa müddət ərzində də Bakı Dövlət Universiteti üzrə Komunist Partiyasının katibi seçilir. Və əlbəttə ki, o bu düşüncədə idi ki, Sovet KGB-sinə casusluq etməklə pillə-pillə vəzifələri tez bir zamanda aşacaq və Vəzirovun, Mütəllibovun tutduğu vəzifələri tutmuş olacaq. Amma əlbəttə ki, siyasi və geosiyasi proseslər elə gətirdi ki, Komunist Partiyası dağılmalı oldu və Azərbaycan Xalq Cəbhəsi yarandı və əlbəttə ki, Əli Kərimli Rus agenti kimi burada da öz karyerist vəzifəsini reallaşdırmağa başladı. Və o, Rus KGB-sinin göstərişləri və təlimatları ilə Azərbaycan Xalq Cəbhəsinin yaradılmış komitəsinə daxil olur, yenidən orada özünə vəzifə tutur və hətta Azərbaycan Xalq Cəbhəsi partiyaya çevrilərkən Əbülfəz Elçibəyin müavini seçilir və beləliklə də cavan yaşlarında çox sirli bir şəkildə vəzifə pillələrini sürətli şəkildə addımlamağa başlayır. Güya karyerist olmayan bu şəxs özü haqqında müxtəlif miflər yaratmaqla təsəvvür edin, Ayaz Mütəllibovun hakimiyyətdən salınmasından sonra hakimiyyətə gələn Axacem Musavatın dövründə birbaşa olaraq Azərbaycan Respublikası Prezidenti Administrasiyasında şöbə müdürü təyin olunur. Bu arada onu qeyd edim ki, o tez-tez ailə hakimiyyətindən, hakimiyyət resurslarının mənimsənilməsindən və s. danışır. Siz təsəvvür edin ki, 1992-ci ildə hər gün Əli Kərimin evindən iki maşın çıxırdı. Biri özü idi, biri də həyat yoldaşı idi. Onlar gəlirdilər prezident aparatına
Hər ikisi orada işləyirdi, hər ikisi şöbə müdürü idi. Hər ikisi bu dövlətin resurslarından lazımınca yararlanırdılar. Hətta həmin dövrdə Əli Kərimli öz vəzifəsindən sui-istifadə edərək mənzil fondunu da talamışdı. Müxtəlif ərazilərdən öz adına, qohumlarının adına mənzillər özəlləşdirmişdi və belə deyək də, mənzil fondunun şəxsi məqsədləri üçün paylanılmasına nail olmuşdu. Və əlbəttə ki, 1992-ci ildə şöbə müdürü kimi işləyən Əli Kərimli birdən-birə 1993-cü ilin may ayının 1-də Əbülfəz Elçibəyin qərarı ilə dövlət katibi təyin olunur. Və özünüz də görürsünüz ki, bu insan sözün həqiqi mənasında karyerist olub. O, vəzifə pillələrini sürətli şəkildə aşmaq üçün istənilən qüvvəli əməkdaşlığa hazır olduğunu göstərib və edib. Sadaladığım faktlardan bir daha gördünüz ki, onun niyyəti yalnız karyerası uğrunda karyerası naminə addımlamağı, vəzifə pillələrini sürətli bir şəkildə keçməsi idi. Əli Kərimin daha bir yalanı isə onun güya heç kəsdən vəzifə istəməməsi, vəzifə uğrunda mübarizə aparmamasıdır. Bunda da yalan danışır Əli Kərimli. Birincisi, Əli Kərimli və başda Əbülfəz Elçibəy olmaqla Axıcı Müsavat hakimiyyəti Surət Hüseynovun qoşunlarının Bakıya gələcəyi və onları prezident aparatının qarşısında asacağı təhlükəsindən qorxaraq o zaman Heydər Əliyevə müraciət etdilər. Hətta onun arxasıca 2 dəfə təyyarə də göndərdilər. 1000 xahiş etdilər ki, gəlsin Azərbaycanın düşdüyü vəziyyətdən xilas etsin. Azərbaycanın düşdüyü vəziyyət isə nə idi? Vətəndaş müharibəsi, acılıq, iqtisadiyyatın iflic olduğu bir vəziyyət, insanların ac yaşadığı bir zaman idi. Belə bir Azərbaycanı onlar Heydər Əliyevə təqdim edirdilər. Bir tərəfdən də ermənilər sürətli bir şəkildə torpaqlarımızı işğal edirdilər. Əli Kərimli güya iddia edir ki, həmin müddət ərzində o Heydər Əliyev Ali Sovetin sədri seçiləndə və prezident səlahiyyətlərini götürəndə güya o öz vəzifəsindən könüllü olaraq imtina edir. Əslində o yalan danışır. Heydər Əliyev Azərbaycana gələn kimi səlahiyyətlərini öz üzərinə götürəndən sonra 7 iyul 1993-cü ildə imzaladığı fərmanla Əli Kərimlini vəzifədən uzaqlaşdırır. Əlbəttə ki, karyerist olan, vəzifəsiz qala bilməyən birisi heç bir halda kreslosuz yaşaya bilməzdi. O güya iddia edir ki, heç kəsdən vəzifə istəmib. Amma dövlət katibi vəzifəsindən azad olunandan dərhal sonra gedib, Heydər Əliyevdən xahiş etmişdi, hətta yalvarmışdı ki, onu Avropa ölkələrindən birinə səfir göndərsin. Amma əlbəttə ki, Ulu Öndər Əli Kərimli kimisinin karyerist, kamsamolçu, satqın agent birisi olduğunu bilirdi və onu heç bir halda xaricə səfir kimi göndərməzdi, hətta Azərbaycanda belə vəzifə verməzdi. Amma bütün bunlara baxmayaraq, Əli Kərimli yenə də özünün cəhdlərini göstərirdi. Bu adam vəzifəsiz qala bilmirdi heç bir halda. Ona görə də Əbülfəz Elçibəyin Azərbaycandan qaçdığı müddət ərzində 1993 və 97-ci illərdə Əbülfəz Elçibəyin birinci müavini kimi Azərbaycan Xalq Cəbhəsinə sədrlik edirdi, yəni sədr səlahiyyətlərini yerinə yetirən bir şəxs idi. Həmən müddətdə təsəvvür edin ki, Əli Kərimli parlamentdə yer almaq üçün hakimiyyətlə gizli danışıqlara getmişdi. Və o zaman o proporsional xətlə 4, majoritar xətlə isə 1 yer almışdı və parlamentdə təmsil olunmuşdu. Hətta faktlar var ki, Əli Kərimli proporsional qaydada partiyasının seçkilərdə iştirakı üçün 50 min imzanı belə yığa bilmirdi. Və o zaman da hakimiyyətdən dəstək işləmişdi. Hakimiyyət özü ona məlik göstərmişdi ki, Əli Kərimli proporsional qaydada partiyasının seçkilərdə iştirakına nail olsun. Bir faktı da nəzərə alın ki, Əli Kərimli vəzifə naminə Azərbaycan Xalq Cəbhəsinə xəyanət etmiş birisidir həm də. Bunu onun cavanlıqda atdığı bir addımla ispatlamağa çalışacağım. Şahidlərin sözlərinə görə, təxminən 1991-ci ilin aprel ayının 27-sinə Bakı Dövlət Universitetində AXC-nin İşçilər Komitəsinin üzvləri bir etiraz aksiyası təyin edirlər və onun təşkili ilə bağlı iclas keçirirlər. Həmin iclasda Bakı Dövlət Universitetinin rektoru, əlbəttə o Ayaz Mütəllibovun adamı idi, o və onun adamları kimi tanınan Cəmil Həsənli və Əli Kərimli bu mitingə etiraz edirlər. Siz təsəvvür edin ki, 28 aprel tarixində doğulmuş birisinin
Azərbaycan Xalq Cümhuriyyətinin işğal olunduğu 28 aprel tarixinə etiraz aksiyasının keçirilməsinə niyə etiraz etdiyini özünüz bir düşünün. O, əlbəttə ki, Rus KGB-sinin agenti idi və özünün istəkləri nəzərə alınmadığı üçün bu adam Azərbaycan Xalq Cəbhəsinin sıralarından istifa vermək üçün ərizə də belə yazmışdı. Lakin həmin etiraz aksiyasında, 1991-ci aprel ayının 27-sində keçirilmiş etiraz aksiyasında Əli Kərimli, Cəmil Həsənli iştirak etmir. Onlar ad gününü qeyd etməklə bir məclisdə iştirak edirlər. Lakin o ərizəsini yazmasına baxmayaraq sonradan Rus KGB-sinin məcburiyyəti ilə yenidən gəlib iclaslarda iştirak edilir və iclaslarda ondan nə üçün belə bir addım atdığını soruşanda əlbəttə ki, Əli Kərimli bunu onun cavanlığına bağışlanmasını xahiş edib və müxtəlif yalanlar gətirib və hələ o zaman bugün də Milli Məclisdə təmsil olunan Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri olan Qudrət Həsənquliyev onun istifa ərizəsini cırır və onun yazmamış kimi olduğunu bildirir. Bax, budur dostlar, Əli Kərimlinin əsl xisləti. Bax, gördüyünüz kimi, əziz dostlar, Əli Kərimli həm də bir karyerist və satqın birisi olub. Əli Kərimli vəzifə naminə öz düşərgədaşlarını da satıb. Buna nümunə olaraq göstərə bilərik ki, o 2000-ci ildə keçirilən parlament seçkiləri ərəfəsində müxalifət düşərgəsində xəyanət edir və yenidən gizli şəkildə hakimiyyətlə danışıqlara gedir. Bu danışıqların iştirakçıları bugün də həyatdadırlar. Onların bir çoxları deputatdırlar. Həmin o görüşlərin keçirildiyi məkan Tofiq Bəhramov stadionunun yanındakı Xankəndi restoranı olub. Hətta həmin görüşlərdə Cəmil Həsənli də iştirak edib. Buyurub Cəmil Həsənlidən soruşa bilərlər ki, həmin görüşlərdə söhbət nədən gedib. Hətta Əli Kərimli həmin görüşün hakimiyyət tərəfdən iştirakçılarına təklif belə etmişdi ki, o hakimiyyət nümayəndələri ilə Londonda və yaxud da ki, Strasburgda görüş keçirib, konkret təklifin nədən ibarət olmasına bağlı danışıqlar aparmağın da təklifini vermişdi. Bak, gördüyünüz kimi, əziz dostlar, karyerist olan Əli Kərimli həm də bir xəyanətkar və satqın olub. O, vəzifə naminə öz düşərgədaşlarını, öz ideologiyasını, ideyasını, partiyasını, liderini belə satmış insandır. Ona görə də dostlar, Əli Kərimli canlı yayımda nə qədər desə ki, mən vəzifə uğrunda mübarizə aparmıram. Mən yalnız xalqın marağı, güzaranı üçün mübarizə aparmıram. Heç bir halda inanmayın. Çünki Əli Kərimli karyerist xislətini cavanlıqda olduğu kimi indi də itirməyib. O, yalnız bütün atdığı addımları hakimiyyət naminə edir və bundan sonra da hakimiyyət naminə edəcək. Sağ olun dostlar, hələlik.